Her şey, hamurumuz her şey. Çişmeyelim, ne edeceğiz ya? Orada diyeceğim, bəli. Bəli, Allah cənab prezidentimizi korusun, Allah mərhumatını korusun. İnanın ki, sizi, Zəngilanlıları, Qarabağlıları, Şuşalıları, Ağdamlıları, Cəbrayılları öz torpağına batmasını ödədi dövlət. Gecək gündüz çalışırız və uğurlu işlər aparırız. Allah özü ben arxeyləm ki, bizim kəndlərimiz öz kəndlərində daha uğurlu həyat yaşayacaq. Amin. Amin. Kim dövlətimizə xəyanət edir elimizin içində? Allah onları məhv etsin. Kəndlərinə insaf gətirsin. Bütün dünya gördü ki, Azərbaycan ordusu nədir? 5 dəfə arabaşlar. Allah sizin köməyiniz olsun. Allah sizə əmin edin. Mən çox şadam, çox sevinirəm ki, belə bir günü biz yaşadık. 3 il bundan qabaq biz bunu düşənə bilməzdik. Amma bizim oğullarımız gördük ki, Şuşan nədir abi. Onlara kurban olun. Bütün dünya kurbanlarım. Azərbaycanın doğrusu yetkili bölgənin. Allah can sağ olsun. Ənvər müəllimimiz burdadır, Ənvər müəllim. Ənvər müəllim Zəngilanlıda can qoyan bir kişidir. Ənvər müəllim bizim dostumuzdur. Mən fəxr edirəm ki, Azərbaycanda həm təşkil olsun 90-cı illərdə işinə qabağa durublar, bir günlərdə oğullarımın qabağa durdular və hər zaman o vaxtda mənə sevələm qələbə çalıbdan ki, ən zəif vəziyyətdə bizim bu cür kişilərimiz, bu cür qəhrəmanlıdır. Elimizin böyük bəyişin ilk adımıdır. Hələlik gün hamımıza qismət olsun. İnşallah olacaq. Zəngilanımız yumcularımızı alınsın. Bu Öndər Heydər Əliyev. O bax, Bakıxafan poyuzunda oturmuşdu rəhmətli. Bax, belə gəlirdi baxmağa. Bax, belə əl edin. O yumcularını görmək. İnşallah görəsin. Şəhə belə, Kübra xan mənim dostumdur. Yumcularından zol elə deyim. Kim? Kübra xan. Haa. Bəlli, bəlli. Mən gələcəm. Allah korusun. İnşallah. Yüzüne yakın beşine kulağı. İnşallah. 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 Allah sana köpeği olsun. Teşekkür ederim.